Ստապշալ արբույն պիսել է, դու ընդա մրս ինձ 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 Doğru deyirsiniz. Doğru cevap burada feodal kuruluşun dağılmasına səbəb oldu. Doğru cevap burada D variantı. Geçen üçüncü. 1340-cı ildə Xivə xanlığına hücum elədi. Kim? Doğru cevap 1340-cı ildə Nadir Şah hücum elədi və həmin ərazini özünün asılı asıldı və bunun yerini Buxara xanlığına da hücum eləmişdi. 1686-cı ildə Müqəddəs Birliyə dağılır, yəni 1784-cü ildə yarandı. 2 il sonra Rusiya Müqəddəs Birliyə daxil oldu. 6-cı yamağın 18-ci əsrin görkəmli Rus kimyatçısı kim idi? Bizə verilir burada Rus kimyatçısı deyir. Ona görə də Lomonosovun adını qeyd edəcəyik. Doğru cavab olur burada B variantı. Rusiya tərəfindən imzalanmamışdı. Bizə verilir kiçik qaynatıcılı Rusiya və Osmanlı arasında olub. 1774-cü ildə yazısılı Rus və Osmanlı arasında olub. 1691-ci ildə, 1791-ci ildə Bağdat və Sərəvi və Osmanlı arasında olub. 1733-cü ildə doğru cavab C variantı. Digərlərini toxuyaq. 1829-cu ildə Ədirnə sülhü olub Rus Osmanlı arasında. 1681-ci ildə Bağdat Saray sülhü olub. Bu da Rus Osmanlı arasında olub. Doğru cavab olur 6-cı seçim. Geçən 7-ci. Bizə belə 1791-ci il ABŞ konstitusiyasına edilən düzəlişə görə nə baş verdi? Doğru deyirsiniz. Vətəndaşda hüquq və azadlıqları, hüquq və azadlıqları aldı. Yəni, bərpa edildi hüquq və azadlıqları. Doğru cavab olur C variantı. 8-ci Antoni Levenhuk kim idi? Doğru deyirsiniz. 8-ci də E variantı, yəni Nidiyeland alimi idi. Antoni Levenhuk. Keçən 9-cu 1649-cu il İngiltərədə, 1792-ci il Fransada baş vermiş hadisələrin oxşarlığı, yəni oxşarlığı var idi. Yəni, burada da doğru cavabımız olur A variantı. Yəni, Burjuva inqilabı gedişində Respublika qanunundu. Hər ikisi də Respublika qanunundu bu dövrdə. Keçən 10-cu bizə verilib Lomonosov və Radishevin vətəni istəyirdi bizdən. İkisi də, yəni Lomonosov da Rusiyalı idi. Radishev də Rusiyalı idi. Yəni doğru cavab olunca A variantı. Keçən 11-ci Nişan sülh müqaviləsinin bağlanmasından 70 il sonra bağlanmış sülh müqaviləsi. Nişan sülhü 1721 deyil. Sonra 70 il deyil 1791. Və hansı ki 1791-ci ilə imzalanmış müqavilə yassı sülhü idi. Seçmə döyüşündə bir-birinə qarşı vuruşan dövlətlər kim idi? Doğru deyirsiniz. Bunlar Osmanlı və Rusiya imperiyaları idi. Yəni doğru cavab olur burada. Osmanlı və Rusiya C variantı. 10-cu oldu cavab C variantı. Keçən 13-cü. Bizdən soruşulur. İngiltərə 17-ci əsr tarixi nazirlərinin xronoloji acaqlarını müəyyən edin. Resul qanunlaması bu 1649-cu ildə 17-ci əsrdir. 1. Üstəlik əsasən hakimiyyətinin restorasiyasının bərpası 1660 bu aiddir. Cromwell protektoratlığının yaradılması 1653, Neyli Bövrüşməzi 1645. Bunların hamısı yəni 17-ci əsrdə olub, yəni İngilizədə xonjara çıxı istəyir. Xonjara çıxı isə doğru cavabımız olacaq burada 4, 1, 3, 2, 4, 1, 3, 2. 4, 1, 3, 2, E variantı. Geçen 4-cü Peterburg Moskva səyahət əsərinin müəllifi kim idi? Doğru deyirsiniz. Beyalat adını söylədiyimiz Radishev idi. Hansı ki, doğru cavab variantıdır. Keçən 15-ci Osmanlı hökmdarı Sultan Üçüncü Əhmədin hakimiyyəti dövrünün səciyyəvi cəhəti nə idi? Doğru deyirsiniz. Hansı ki, 1703-1730-cu illərdə hakimiyyətdə olmuşdur. Biz də burada doğru cavabımız edəcək Osmanlı İmperiyası tarixində Lara dövrü adlandırılması, Baş Vezir Bəyan Paşanın istatdan keçməsi və Pujras müqavisinin imzalanması idi. 1718-ci ildən sonra Aralıqda baş vermişdi. Doğru cavab burada 1, 2, 5. Biz qarşıq oldu burada yazaq. 1, 5. Sünn 16-cı müqəddəs birliyə daxil olan dövlətlərə aiddir. Bizə verilir İngiltərə, Fransa, Avstriya, Venesiya və Malta. Bizə doğru cavab olacaq Avstriya, Venesiya və Malta. Cavab 3, 4, 5. Sən 17-ci Xonjara çıxı yazın. Batır Sıramın başçılığı ilə başçılığına üsyan baş verməsi 1783. Mərkəzi Asiyanın Nadirşah tərəfindən fətirilməsi 1740. Sibirdə Rusiyanın müstəmləkə zülmünə qarşı üsyan baş verməsi 1733. Xoşu acıq yəsəz, doğru cavabımız olacaq burada. 3, 2, 1. 2, 1. Bizim 18-ci. Xoşu acıq qeyd edin. Karlovitsa sülhü 1699, Pujas müqaviləsi 1718,
Müqəddəs Birliyin yaranması 1684 və Belqrad müqəssinin yaranması 1739. Nikolaj Radzelik isə doğru cavabımız olacaq burada 3, 1, 2, 4. 3, 1, 2, 4. Keçən 19-cu və 20-ci ən son suallara. Uyğunluğu müəyyən edir müydə? Uyğunluğu müəyyən edir. 17-ci əsrin 40, 50, 60-cı illər. Yəni 1600-cü illər. Stoddə sözün başlası 1660-dır. 3 yazırıqa. Keçəyin B-yə. Kırım xalqa 3 edərini bu 18-ci əsrdə götürülmülü. İngiltərdə vətəndaş müharibəsə başa çatması. 1 yazırıq C-ni 1646-dır. Bir əcəyini yazdıq. Sonra Cromwell nəzə İngiltərin Lord Protektoru elanılması 1653-dür. 2-yə yazırıq D-ni. Gəl birinci bu C-ni yaxşı yazın. Yer qalsın. C. Bura D. Yaza bildiğimdə bəlkə hədi. Nə yazıb bilir ki, 1645, o da yəni birinci yazırıq, birinci də yazırıq E. Yəni, yenə də oxuyun doğru cavab. 1 olur C, 2 olur D, 3-ə də olur A. Yəni, yaza bildim şükür. Geçən 20-ciyə, bax, uyğunluq müəyyənliyin baxca sürəsi və nüştat sürü verilib bizə. Azov qazı, hansı baxca sürəsi 1681-ci ildə, nüştat sürü isə 1721-ci ildə olur. Azov qazı Rusiyanın əlində keçdi, heç birinə aid deyil. Geçən B-yə, Baltik dənizin bir sıra sahil boyarızı Rusiya qıtı. Bu nişat sülhüydü. 1-ə B, 2-ə B daha doğrusu. Daha sonra C-yə baxan son sarı kransı Rusiyaya verildi. Bu baxca sənə sülhüydü. C-ni yazırıq birinciyə. Daha sonra D, Rusiya nəsvetçəsində bağlamışdı bu nişat idi. D. Sağ sarı kransı Osmanlı dövrünə verildi. Bu da yazırıq birinciyə. Baxca sənə Y. Daha cavabı da 1-ə C, 2-ə B-dir. Bu cümlə bu dəşələr, əgər bu cümlə davam istəyirsinizsə, kanalda bulunmaq, mağa bilməz mi olmayın? Gəlin də sələyə görüşəndək.